Akademik Əli İnsanova böhtan atanlara tarixi xatırlatma. Son günlər bəzi şəxslərin sosial şəbəkələrdə və müxtəlif platformalarda Akademik Əli İnsanovun adına kölgə salmaq cəhdləri təəssüf və təəccüb doğurur. Xüsusilə də cəmiyyətə özünü politoloq kimi təqdim edən Elçin Alıoğlunun səsləndirdiyi iddialar nə elmi mənbələrə, nə rəsmi sənədlərə, nə də elementar faktoloji bazaya söykənir. Unutmaq olmaz ki, hər bir fikir məsuliyyət tələb edir. Xüsusilə də söhbət Azərbaycanın elm və dövlət tarixində böyük rolu olan bir şəxsiyyətdən gedirsə, ortaya fakt qoymaq lazımdır. Faktlar isə bunu deyir. 1. Akademik Əli İnsanovun fəaliyyətinə nəzər salan hər bir obyektiv araşdırma göstərir ki, 12 il Azərbaycan Respublikasının Səhiyyə Naziri, 5 il Milli Məclisin deputatı, uzun illər Ulu Öndər Heydər Əliyevlə çiyin-çiyinə çalışan yüksək dövlət xadimi, dünya tibb elminə fundamental töhfələr vermiş, bir çox dövlətlərin akademiyalarının həqiqi üzvü olan böyük alimdir. Bu bioqrafiya özü-özündə mühüm tarixdir. Bu tarixə kölgə salmaq cəhdləri isə yalnız cəhd olaraq qalır. 2. Hindistanda araşdırma iddiası faktlarla uzlaşmayan qərəzli bəyanatdır. Elçin Alıoğlunun güya Hindistana gedərək Əli İnsanovun ixtiralarını araşdırdığı barədə dedikləri heç bir rəsmi izə malik deyil. Sual olunur, hansı institutda, hansı alimlərlə, hansı protokol əsasında araşdırma aparmısan? Bu sualların heç birinə cavab yoxdur. Fakt olmayan yerdə araşdırmadan danışmaq elmi yanaşma deyil, sadəcə söz yığınıdır. 3. Elmə və dövlətçilik ənənəsinə hörmət həmişə önəmli olan reallıqdır. Əli İnsanovun tibb elminə verdiyi yeniliklər, ixtiralar, elmi işlər, patentləşdirilmiş nəticələr rəsmi elmi mənbələrdə əks olunan, beynəlxalq səviyyədə tanınan faktlardır. Bu faktları heç bir subyektiv fikir və ya emosional bəyanat dəyişə bilməz. 4. Ədalətli tənqid olar, amma əsassız böhtan yol verilməzdir. Çünki tənqid etmək hər kəsin haqqıdır, amma böhtan hüquqi məsuliyyət doğuran əməldir. Hesab edirəm ki, ictimai fiqurlar haqqında danışarkən ən azı aşağıdakı argumentlər nəzərə alınmalıdır. Faktoloji dəqiqlik, etik normalar, hüquqi məsuliyyət hissi qorunmalıdır. Təəssüf ki, Elçin Alıoğlunun çıxışlarında bu keyfiyyətlərin heç biri hiss olunmur. 5. Tarix qarşısında məsuliyyət mütləqdir. Azərbaycan cəmiyyəti yaxşı bilir ki, kim nə vaxt və nə üçün hansı mövqeyi tutub, kim qərəz nümayiş etdirib, kim isə dövlətinə, elminə, peşəsinə sədaqətlə xidmət edib. Bu mənada bugün Əli İnsanova qarşı irəli sürülən əsassız iddialar daha çox iddia sahibini çətin vəziyyətdə qoyur. Çünki hər bir iddianın arxasında dayanıqlı həqiqət olmalıdır. Bu olmadıqda böhtan ilk sualda dağılır. 6. Akademik Əli İnsanova xalqın hörməti dəyişməzdir. Akademik Əli İnsanovun adı dünya tibb elminin tarixinə qızıl hərflərlə yazılıb. Onun fəaliyyəti minlərlə insanın həyatına, səhiyyə sisteminə və elmin inkişafına real müsbət təsir göstərib. Məhz bu faktlara görə də cəmiyyət əsassız hücumları deyil, xidmətləri, elmi töhfələri, dövlətçilik təcrübəsini xatırlayır və qiymətləndirir. Kiminsə şəxsi ambisiyası və ya populist niyyəti Azərbaycanın görkəmli alimlərinin, dövlət xadimlərinin nüfuzunu sarsıda bilməz. Əgər kimsə həqiqətən araşdırma aparmaq istəyirsə, buyursun, sənədlərlə, mənbələrlə, faktlarla danışsın. Sözün məsuliyyəti var. O məsuliyyətə sahib olmayanların fikirləri cəmiyyət üçün ciddi arqument sayıla bilməz. Həqiqət həmişə qalibdir və qalib də qalacaq. Müəllif Qəvami Sadıqbəyli, 14 noyabr 2025-ci il.